Mən Qasım Seydər Həsənalıoğlu. Füzuli rayon Yuxarı Əlvəkkər sakini. Bir neçə gündür va burada Füzuli rayon icra hakimiyyətinin qarşısında. Va poçer yaxınlaşmayın. Heç biriniz yaxınlaşmayın. Gəlmişəm bütün şikayətlərimə baxmayaraq bu lez var. Va bu mən. Yo əl çək. Əl çək. Əl çək məndən. Mən bütün Azərbaycan şəxsi heyəti əhalisi, əhalisi, yaxınlaşmayın. Nizama, nizamı da təhsil yoluna qoyun. Mən, bax, alım əlimə, neçə gündür? Yaxın durma. Yaxın durma. Yaxın durma. Bax, alım əlimə görə özüm doğradım. Bax, doğradım. Baxın, nə qədər gəz getməliyəm bura. Nə qədər, yaxın durma. Durma yaxın. Nə qədər getməliyəm, gəlməliyəm bura. Düşün aşağı, hamı, hamı düşün aşağı. Polisə çağırın mən tutsun. Polisizi çağırın mən gəlsin tutsun. Uçak boğazına çəkəcəm indi. Bax, mən Heydər boğazına çəkəcəm. Nə görə, mənim şikayətmə baxılmıra. Birinci Qarabağ əhalinin müharibəsi, müharibə iştirakçısı. İkinci Qarabağ müharibəsinin iştirakçısı. Özüm doğramalıdır bu cinayət hakimiyyətinin qarşısında. Nə görə?